Biri de gel. Gel. Gözümüzü koruyun. Uy Allah. Gizem! Gel! Wow! Oy! Oy, haradaydı o? Kette dövüş gelir, hiç haberimiz yoktu. Kovamam elime dinlemin yanına. Lazım değil, bir şey vakti değil. Bir şey vakti değil. Çabuk. Salaman sana hoş geldin. Dede kabelini yiyor. Kabelini yiyor. Kalk. Görüyorum. Moment kaldı. Kabağımıza düştü ya. O yine yatır. Ha gitti. Tez yerinizi değişin. Yerinizi değişin. Ha. Hodda maşın sen.
Maşını koydu da. Koydu da maşını. Let's go. Uy Allah. Gizem, gizem, gizem! Gel, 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 gel! Wow! Oy! Oy, haradaydı o? Ermənistan silahlı qüvvələrinin Tərtərin Qızılova kənd istiqamətində törətdikləri yanğınlar hələ də davam edir. Yanğın geniş bir əraziyə, yaylara təmas xəttində keçib. Hazırda Qapanlı kənd sakinləri yanğının taxıl sahələrinə keçməsinin qarşısını almaq üçün müxtəlif vasitələrdən istifadə edərək alovun qarşısını almağa çalışırlar. Hazırda əraziyə Tərtər yanğına mühafizə hissəsinin əməkdaşları da cəlb edilib. Başda. 2 gün öncə Qarqar çayına bol suyun gəlməsinə istifadə edən ermənilər çaya minalar axıdıblar. Hazırda həmin minalardan biri tank əleyhinə olan TM-62 markalı mina Ağcabədər rayonunun Muğanlı kəndi ərazisində tapılıb. Tapılan mina daşınması mümkün olmadığından ana əməkdaşları tərəfindən partlayış yoluyla zərərsizləşdirilib. 3 2 Uy, da. Burada buranın dozup başlık böyle pısırtıda çekelim diye. Tamam. Qarqar çay özəsindən büyük partlayış zamanı 700 metrelik bir məsafalı çamburdaş kameramızın o, durduğu yerdə. Bak bu hissiyə dəyildi. Dəyəndən sonra daş buradan 2 metr aralıya atıldı, götürdük. Hal-hazırda da daş hansı birimizə dəyisiydi, bəlkə də ölümlər nəticələrində bir hadisə baş verərdi. Demək olar ki, daş kameramızın düz böyrünü silərək keçir.